Neft məhsullarının qüvvədə olan aksiz dərəcələri dəyişdirilib. Bu barədə Başnazir Əli Əsədov qərar imzalayıb. Qərara əsasən ayı 92 avtomobil benzininin aksiz dərəcəsi 42%-dən 42,5%-ə, dizel yanacağının aksiz dərəcəsi isə 18%-dən 18,3%-ə qaldırılıb. Yeri gəlmişkən, aksiz dərəcəsi üzrə dəyişiklik avtomobil benzininin və dizel yanacağının pərakəndə satış qiymətinə təsir göstərməyəcək. Tarif Şurasından bildirilib ki, ümumiyyətlə, bu məhsullar üzrə qiymət dəyişikliyinin aparılması məsələsi müzakirə olunmur.